Birisi necədir? Bizə bir vaxtlar ancaq özümüz baxırdıq. SSR məkanında və yaxud ən azı. İndi isə bizə dünya baxır. Mən Xeyrəddin müəllimlə tamamilə razıyam ki, biz dünyaya necə görünürük? Dünya bizi necə tanıyır? Televiziyalar vasitəsilə tanıyırlar da. Məyər mənim ölkəmin ləyaqətli, namuslu, abırlı, ailəsini sevən, övladını sevən, canını, ömrünü, övladını, ailəsinə verən qadınlarımız yoxdur mu? Nədən o qadınlar haqqında? Niyə Azərbaycan qadınını olduğu kimi təqdim eləmirsiniz? Orada sizin göstərdikləri cəmiyyətin, Azərbaycan cəmiyyətinin, Azərbaycan qadınların sıfırdan neçə bir faizi deyil. Fərdləri gətirirsiniz ora. Amma elə təqdim olunur ki, Azərbaycan qadınları ancaq bu deməkdir. Yanlışdır və millətə xəyanətdir, Azərbaycan qadınına təhqirdir.